Əmi, bəs siz çəkinə bilərsiniz? Nəzər. Uşağınla işin olmasın. Düşün. Gördün? Neynirik, danış görüm. Fərahim müəllim, məndə əraziyə uyğun çertoş hazırdır. Mənə bir yarımca saat vaxt verin, bir dənə dəqiqləşdirim. Bura əlavələr lazımdırsa eləyim, başlayaq. Yaxşı, biraz tez ol, lap tez, lap tez. Yarım saatdan da tez. Hə, Olmadı sözə ki. qulaq assa tez-tez ol. Çay təşkil eləmək olar. Olar əlbəttə maşında samovar da var, manqal da. Gör neyini sənə Nazım müəllim, boğazım yaman quruyub, yaman. Yaxşı, yaxşı. Biraz tez ol, baxışda. Hə Gülsüm? Ateşdə deyilsən? Yox, işdə deyiləm, meşədəyəm. Hə. Neynirsən ki meşədə? Cəmil babanın bağındayıq. Bildim. Ata, o nədir elə orada? Traktordur? Yaxşı, sonra zəhləşərik, işim var, sağ ol. Ay ata, at. Fərah müəllim, Hə, samovarı hara qoyum?